Göyçayda sakinlər arasında mübahisə sonda ölümlə nəticələnib. Hadisə günorta saatlarında şəhərin Heydər Əliyev prospektində baş verib. Rayonun Yalman kənd sakini 32 yaşlı Pulat Salihov naməlum şəxslər tərəfindən bıçaqlanıb. Dərhal ətrafdakı insanlar hadisə yerinə təcili yardım briqadası çağırılıb. Yaralı Göyçay rayon mərkəzi xəstəxanasının qəbul şöbəsinə aparılıb. Aparılan tibbi yardımlara baxmayaraq Pulat Salihovun həyatını xilas etmək mümkün olmayıb. Mərhumun yaxınlarının sözlərinə görə yaralı Pulat Salihov xəstəxanaya dərhal çatdırılsa da, həkimlərin vaxtında ilkin tibbi müdaxilə etməməsi səbəbindən xəstə dünyasını dəyişib. Hazırda hüquq mühafizə orqanları hadisəni törədən şəxsin saxlanılması istiqamətində zəruri istintaq işləri aparır. Faktla bağlı Göyçay rayon prokurorluğunda cinayət işi başlanılıb. İş üzrə müvafiq ekspertiziyalar təyin olunub. Lalə Əliyeva, Rəşid Rəşidov, Dünya Xəbəri.